Absürtdür. Sizin bu absürd olur ki, sizin absürddür. Absürddür. Birbaşa absürddür. Birbaşa absürddür. Niyə əsaslarını göstərə bilmirsiniz? Dənizkənarı Milli Park jurnalistləri üçün blokadaya alınıb ərazidə peşə fəaliyyətinin yerinə yetirən jurnalistlərdən özünü təqdim etməyən şəxslər yaxınlaşaraq, onlardan icazələrinin olub-olmadığını soruşurlar. Həmin şəxslərdən rəsmi sənəd və ya əsasnamə tələb edən jurnalistlərin isə tələbləri puça çıxır. Növbəti belə halın video görüntüsünü təqdim edirik. Necə? Çəkiş bayrağın görüntüsüdür. İcazə yoxdur. Qətiyyən qanunsuzdur. Dediyiniz qanunsuzdur. İcazə yoxdur. Nəyə əsasən? İcazə yoxdur, çəkiliş icazə yoxdur. Nəyə əsasən? İcazə yoxdur qardaşım, rəhbərlik deyib ki, qardaş, çəkiliş olmaz. Sizin rəhbərliyiniz birbaşa qanunları pozur. İcazə yoxdur qardaşım. Qardaş, qanunları pozursunuz. İcazə yoxdur, sən də indi mənim qanunum. Əsasnamə göstərin zəhmət olmasa. Gələr gözdür. Gözdür. Əsasnamə göstərin. Gözdür. Sizin müdaxiləmə ehtiyacınız yoxdur. Yox da, gözdür də yəni. Əsasnamə göstərin. O ona izah eləyəcək. Kim gəlməlidir? Gəlsə də, siz indi mən əlaqə saxlayacağam. Birbaşa mane olursunuz. Qardaş, gözdə. Qardaş, siz mənim üçün mane olursunuz. Kim yaxınlaşır? Mən gözləyirəm. Bir dənə qulaq asdı. Mən gözləyirəm. 2 gün bundan qabaq Bakı şəhər baş polis idarəsi məlumat yayıb ki, paytaxt daxilində çəkiliş etmək üçün heç bir qabağa yoxdur. Qulaq asdı indi. Bizə də rəhbərlik deyib. İndi qulaq asdı. İndi gəl. Siz rəhbərlik gözləyirəm. Hansı kanaldan? Kanal 13. Müstəqil. Rəhmət olmasa bulvar, dəniz kənarı bulvar idarəsinin belə deyək də media rəhbəri ilə Məsələn, xarş edirəm, əsasnamə göstərim. Əsasnamə odur ki, qardaş, əsasnamə göstərim deyəndə ki, dənizkənarı bulvar ərazisi var Bəli. Və idarəsi var. Bəli. İdarəni də yəqin ki, dövlət tərəfindən rəhbərlik təyin eləyir də, rəhbər təyin eləyirlər bura idarə düzdür. Bəli. Burada da nə çəkiliş aparırsa, biz nə bilək siz nə barədə çəkiliş qardaşım, aparırsa? Qardaşım, mən sizdən, bəy, adınız necə oldu? Namik bəy. Bəli. Namik bəy, mən sizdən xahiş edirəm əsasnamə göstərin. Əsasnamə. Heç bir əsasnamə yoxdur və Namik bəy, bu adımınızla mən sizə deyim, tamamilə tamamilə əsassızdır. Niyə? Siz Dənizkənarı Bulvar İdarəsinin bununla bağlı qərarı varsa, mən sizdən xahiş edirəm. Kanal 13. Mən sizdən xahiş edirəm. Kanal 13 özünün idarəsi var. Əlbəttə. Yerləşdiyi yer. Əlbəttə. Ora istənilən adam gəlib girib orada istədiyini eləyə bilər. Bu idarə ilə ictimai yerlə İctimai yerlə, yaşə yeri tamam fərqli məsələlərdir. Nə biləyirsən, nə çəkirsən, ictimai yerlə? Onu siz niyə bilməlisiniz? Niyə bilməlisiniz? Əsasınız var mı? Ərazidən hansısa bir xaric ölkəyə işləyirsən? Vəzifə səlahiyyətlərinizi aşır mı, yoxsa daxilindədirmi bu? Tamamilə dediyiniz əsassızdır, absurddur da qanuna ziddir. Niyə əsassızdır? Tamamilə, mən sizə xahiş edirəm, əsasnamə göstərin. Yox, əsasnamə göstərin ki, Dənizkənarı Bulvar İdarəsinin... Sən çəkiliş aparmaq var. Sən yox, biraz mədəni danışın. Mən sizdən tələb eləyirəm. Sən normal şəkildə çəkiliş aparmaq istəyirsinizsə, normal şəkildə çəkiliş aparmaq istəyirsinizsə, vəsiqənizi göstərin ki, filan yerin üstündə çəkiliş aparmaq. Mən sizə, ona görə göstərməyəcəm ki, heç bir vəsiqə. Siz istənilən kütləvi informasiya vasitələri haqqında qanunu pozursunuz, birbaşa qanunvericiliyi pozursunuz. Biz heç bir Bakı şəhər bulvar idarəsi bununla bağlı əsasnaməsi varsa göstərin. Yoxsa dediyiniz hər şey absurddur. Bəlkə siz hansısa bir ölkənin kəşfiyyatçısınız? Niyə absurd olur ki? Sizin çəkdiyiniz absurddur. Absurddur. Birbaşa absurddur. Birbaşa absurddur. Əsasnamə göstərə bilmirsiniz. Əsasnamə. Ərazinin mühafizə. Əsasnamə. Əsasnamə bizim sənədimiz üstümüzdə. Əsasnamə. Maddəni göstərin. Hansı maddəyə əsasən deyirsiniz ki, çəkiliş etmək olmaz. Çəkiliş etmək olar. Maddəni göstərin. Çəkiliş etmək olmaz. İcazə məsələsini göstərin. Hansı maddədə qeyd olunur? İcazə məsələsi. Bununla bağlı heç bir akreditasiyaya ehtiyac yoxdur. Tamamilə dediyiniz absurddur, əsassızdır.